Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhid atalarına, analarına səbir versin. Amin. Mən şəhid məclislərində iştirak eləyəndə, şəhid atalarımla, analarımla danışanda onlar ən çox unutmadığı xatirələr döyüş tapşırığını yerinə yetirərkən sonuncu dəfə danışıqlarını atalarından, analarından aldığı halallıqları xatırlayırlar. Deyir, oğlum, şəhadətə yüksəlməzdən öncə zəng vurdu, haqqızı halal edir. Ağır səhnələrdir, ağır səhnələrdir. Amma Allah güc qüvvət versin. Bəzi atalarımız, analarımız var, deyir, biz heç əlaqə saxlaya bilmədik. Günlər sonra zəng çatmayanda xəbər aldıq. Atalar üçün, analar üçün çox ağır olub. Və mən xüsusilə o şəhid məclislərində olanda, o könüllü döyüş bölgəsində iştirak eləyəndə şəhidlərimizi o yaxın rayonlara gətirərkən iştirak edərdim. Mən öz gözümün şahidiyəm. Beyləqanda bir şəhidimizin dəfnində atası öncədən dünyasını dəyişmişdi. Anası şəhidin cənazəsindən yapışması bir yana, şəhidin cənazəsindən öncə ana özü qəbrə uzanmışdı. Ananı qəbirdən çıxara bilmirdilər. Deyirdi, məni oğlumla dəfn edin. Çox ağır səhnələr idi xalqımız, millətimiz üçün. Allah heç zaman bizə o acıları, o çətinlikləri bir daha yaşatmasın. Amin.